Salam dostlar, biz Rus dili kursu üzrə növbəti dərsimizə başlayırıq. Bu dərsimizdə biz Rus dilinə məxsus spesifik bir hərflərdən danışacağıq. Bu hərflər məqqiznak və tvördiznak hərfləridir. Tvördiznak və məqqiznak hərfləri heç bir səsi ifadə etmirlər. Bu hərflərə ayrıcı hərflər də deyilir. Yəni bu hərflərin bir sıra xüsusiyyətləri vardır. Bunlardan biri də onların ayrıcı kimi iştirak etməyidir. Nədir bu ayrıcılar? Yəni bu hərflər sözün ortasında özündən əvvəl və özündən sonra gələn hərfləri tələffüz zamanı bir-birindən ayırır. Yəni özləri heç bir səsi ifadə etməsə də özündən əvvəl və sonra gələn hərfləri tələffüzdə bir-birindən ayırır. Məsələn diqqət yetirsək, atelier, barger, niabyatnı və s. İndi ateliye sözündə, məsəl üçün, diqqət yetirin tələffüz zamanı, ateliye. Sanki l hərfini y hərfindən ayırır. Barier. Niabyatnı. Onu da qeyd edim ki, bu hərflər yalnız ayrıcı kimi çıxış etmir. Yəni, bunların əsas xüsusiyyəti ayrıcı kimi iştirak etmək deyil. Bir sıra xüsusiyyətləri vardır və əsas xüsusiyyəti isə ondan ibarətdir ki, adlarından da gördüyünüz kimi bu hərflər özündən qabaq gələn hərfi yumşaldır. Yəni, məqqiznakın timsalında özündən əvvəl gələn hərfin yumşaq səs olduğunu bildirir. Tvördiznakın timsalında isə özündən əvvəl gələn səsin sərt səs olduğunu bildirir. Bunlardan əlavə, keçən dərsimizin birində dediyimiz kimi tvördiznak və məqqiznak ayrıcıları özündən sonra gələn ya, ye, yo, və yu hərflərinin birincisinin y samit səsi olmaqla iki səslə tələffüz olunduqlarını bildirirlər. Yəni, əgər ya, ye, yo, yu hərflərindən əvvəl məqqiznak hərfi və yaxud da tvördiznak hərfi gəlirsə, deməli, bu hərflər birincisi y samiti olmaqla iki səslə tələffüz olunduqlarını bildirilir. Yəni, bu da bunların bir xüsusiyyətlərindən biridir. Ümumiyyətlə, bu hərflərin bir çox xüsusiyyətləri vardır, amma əsas xüsusiyyətləri, yenə dediyimiz kimi, özündən əvvəl gələn hərfin sərt və ya yumuşaq səs olmağını bildirməsidir. Biz bütün xüsusiyyətləri bu dərsimizin gedişində hər birini araşdıracaq. İlkin olaraq, tvördiznak hərfindən danışaq. Tvördiznak hərfi də məqqiznak kimi sait səsi samit səsdən ayırır. Yəni, bunlar arasındakı fərq ondan ibarət ki, dediyimiz kimi, məqqiznak özündən əvvəl gələn samitin yumuşaq olduğunu bildirir. Tvördiznak isə əksinə, özündən əvvəl gələn samit səsin sərt samit səs olduğunu bildirir. Buna görə də onun adı tvördiznakdır. Yəni, arasındakı fərq bunların budur. Məqqiznak özündən əvvəl gələn samiti yumuşaq səs olduğunu bildirir. Tvördiznak isə əksinə olaraq özündən əvvəl gələn samit səsin sərt samit səs olduğunu bildirir. Rus dili hərflərinin xüsusiyyətlərinə görə bölgülərini keçən dərsimizdə biz artıq danışmışdıq. Və orada biz sərt və yumuşaq samitlərdən də danışmışdıq. Beləliklə, tvördiznak hərfinə bir misal gətirək. Məsələn, seal sözündə tvördiznak işlədilmişdir. Fikir verirsinizsə, burada özündən əvvəl gələn s səsi sərt samitdir. Burada tələffüzə diqqət yetirin. Mən seal demirəm. Yəni, belə incə demirəm onu, seal demirəm. Mən seal deyirəm. Fərqə diqqət yetirin. Seal. Siyel. İndi bir məqama diqqət yetirin. Tvördiznak hərfi yalnız ya, ye, yo və yu hərflərindən əvvəl gəlir. Beləliklə, tvördiznak hərfi yalnız bu dörd hərfinin əvvəlində gəlir. Ya, ye, yo və yu hərflərinin. Bəs nə zaman? Hər zaman bu hərflərin əvvəlində gəlir? Əlbəttə ki, yox. Bunun üçün bir sıra şərtlər olmalıdır. Birincisi, tvördiznak samitlə bitən söz önlərindən sonra gəlir və söz önünü sözün kökündən ayırır. Məsələn, diqqət yetirin, podyez sözündə gördüyünüz kimi tvördiznak hərfi pod söz önü ilə yezd kökü arasında işlədilmişdir. Yəni, yezd burada yexid sözündəndir, yəni sözün köküdür. Beləliklə, birinci şərtə görə tvördiznak samitlə bitən söz önlərindən sonra gəlir. Diqqət yetirin, pod söz önü də d samiti ilə bitir. Və dediyimiz kimi də tvördiznak ya, ye, yo, yu hərflərindən əvvəl gəlir. Və yexət sözünün, yəni yezd sözünün kökündə də birinci hərfi ye saitidir. Beləliklə,
Tvrdoznak hərfinin işlədilməsi üçün artıq şərt formalaşmışdı. Yəni bu birinci şərtdir. Və diqqət yetirin, podyezd sözündə tvrdoznak pod söz önü ilə yezd sözün kökünü bir-birindən ayırıb. Podyezd. Yəni bunu tələffüzdə siz hiss edə bilərsiniz. Diqqət yetirin, podyezd. Beləliklə birinci şərtə görə bu söz önləri sonu samitlə bitən, diqqət yetirin, söz önünün sonu samit hərflə bitməlidir. Söz kökü arasında işlədilir, əlbəttə söz kökünü də başlamalıdır ya, ye, yo, yu hərflərindən biri ilə. Bunların arasında tvrdoznak hərfi işlədilir. Digər şərtə görə tvrdoznak hərfi eyni zamanda birinci tərəfi dvux, trox, çitrox sayı olan mürəkkəb sözlərlə də işlədilir. Məsələn, trox yarusnik. Diqqət yetirin, yəni bu da birinci şərtlə demək olar ki, eynilik təşkil edir. Birinci şərtdən fərqi odur ki, burada söz önlərindən söhbət gedirdi. Burada isə mürəkkəb sözlərdən söhbət gedir. Və nəhayət sonuncu şərt alınma sözlərdə diqqət yetirir. Alınma sözlərdə alınma söz önləri olan ab, ad, diz, in, inter, kon, kontr, ob, sub və trans söz önlərindən sonra tvrdoznak işlədilir. Məsələn, adyutant, inyeksiya, obyekt, subyekt, transevropeyski və s. Diqqət yetirdinizsə, bu sözlər hamısı alınma sözləridir. Alınma sözləri olmaqdan əlavə, bunların söz önləri də alınma söz önləridir. Və belə halda da tvrdoznak hərfi işlədilir. Bir misal çəkək, məsələn, transarktikiski sözünə diqqət yetirək, görərik ki, burada tvrdoznak hərfi işlədilməyib. Səbəbi isə çox sadədir. Bunu əvvəlcə də dediyimiz kimi, hər zaman yadınızda saxlamalısınız. Tvrdoznak hərfi yalnız ya, ye, yo, yu hərflərindən əvvəl gəlir. Transarktikiski sözündə isə trans sözündən sonra arktika sözünün ilk hərfi olan a hərfi gəlir. İndi eyni qaydanın başqa sözünə diqqət yetirək. Transevropeyski. Gördüyünüz kimi, bu sözdə trans sözündən sonra gələn Evropa sözü y hərfi ilə başlanır. Deməli, bunların arasında tvrdoznak ayrıcısı iştirak etməlidir. İndi isə gəlin məhqznak hərfindən danışaq. Adından da gördüyünüz kimi bu hərf özündən qabaq gələn hərfi yumşaldır. Tvrdoznak sərtləşdirir, bu yumşaldır. Bunu misal üzərində aydınlaşdıraq. Məsələn, uçeniya sözündə məhqznak hərfi işlənir. Diqqət yetirin, uçeniya. Burada fikir versəniz, məhqznak özündən əvvəl gələn n samitini yumşaldır. Və eyni zamanda n hərfini y hərfindən ayırır. Tələffüzə diqqət yetirin. Uçeniya. İndi isə gəlin məhqznak hərfini bu sözdən çıxardıq. O zaman uçeni kimi səslənir. Yəni bu söz nəinki düzgün tələffüz olunmadı, hətta belə bir söz ümumiyyətlə rus dilində yoxdur. İndi hər ikisini yenidən tələffüz edək və fərqini özünüz görəcəksiniz. Uçeniya. Uçeni. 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 Gördüyünüz kimi nə qədər fərq, həm n samiti yumşaq tələffüz olundu, həm də y hərfindən ayrıldı. Beləliklə, məhqznak hərfi sözün ortasında, tələffüzdə samiti həmin samitdən sonra gələn i, y, yu, ya hərflərindən ayırmaq üçün istifadə edilir. Lakin burada diqqət yetirin, bu söz önlərindən sonra olmamalıdır. Yəni, tvrdoznakda söz önlərdən sonra olur, burada yox. Məhqznakda elə bir qayda yox. Söz önlərindən sonra işlədilmir. Ümumiyyətlə, söz önlərindən sonra məhqznak hərfi işlədilmir. Bunu yaddan çıxartın. Beləliklə, məhqznak hərfi sözün ortasında, lakin söz önlərdən sonra yox. Tələffüzdə samiti i, y, yu, ya hərflərindən ayırmaq üçün istifadə edilir. Məsələn, kariyer, fiyun, buryan, Padzəçik. İndi bu sözə diqqət yetirin. İndi bu sözü görəndə əlbəttə siz deyə bilərsiniz ki, bəs necə olur dedi, yaxı məhqznak hərfi söz önlərindən sonra işlədilmir. Burada isə padzəçik sözü var və burada söz önlü olan bir sözdür. Bəs bu necədir? Burada bir diqqət yetirin. Padzəçik sözü ümumiyyətlə arxaik sözdür. Hal-hazırda da rus dilində əlbəttə işlədilir, amma ki, arxaik bir sözdür, belə deyək. Burada bəli, söz önü də işləndirir. Biz də dedik ki, məhqznak hərfi söz önündən sonra işlədilmir. Yəni, bu bir qaydadır. Amma diqqət yetirin. Padzəçik burada sözün kökü diyak sözü. Yəni,
söz d harfiyle başlıyor. Ve buradaki söz önü pod söz önü değil. Yani d ile bitmir, o ile bitir. Söz önü burada pod, pod değil. Yani o harfiyle söz önü o harfiyle bitir, d harfiyle bitmir. Sözün kökü ise diak sözüdür. Diak sözü qədimdə Rusiyada aşağı Çin vəzifəsi idi və padiyaki sözü də onların bu dəftərxana, yazı pozu işlərini aparan işçiləri idi. Azərbaycan dilində də bu sözün alternativi var. Bizdə də qədimdə belə bir söz işlənilirdi. Biz buna mirzə deyirdik. Yəni yazı pozu işlərini aparan insanlar idi. Bunlara mirzələr idi. Və eyni sözü Rus dilində həmin vəzifəni yerinə yetirən insan isə padiyaki idi. Beləliklə bu sözü bir daha diqqət yetirin. Biz dedik ki, məqznaq söz önlərindən sonra işlədilmir. Burada söz önü pod deyil, pod. Yəni, məqznaq hərfi burada söz önündən sonra gəlmir, sözün kökünün ortasında gəlir. Digər misallara baxaq. Simya, rujyo, noçyo, çiya, piyu, şiyu və s. Eyni zamanda onu da qeyd edelim ki, məqznaq hərfi sözlərin sonunda da işlədilir. Yəni bu hərfə ayrıcı desək də, bu hər zaman uçeni sözündə olduğu kimi ayrıcı kimi çıxış etməyə də bilər. Məsələn, agon sözündəki məqznaq sözün sonunda gəlib və o hansısa hərfi ayırmır. Yəni belə ki, ondan sonra bu sözdə heç ayrılasa hərf də yoxdur. Yəni o sözün sonunda işlədilir. Burada o sadəcə özündən əvvəl gələn səsi yumşaldır. Yəni məqznaq hərfi hər zaman özündən əvvəl və sonra gələn hərfləri ayırmaq məcburiyyətində, yəni ayrıcı kimi çıxış etmək məcburiyyətində deyil. Burada o sadəcə özündən əvvəl gələn səsi yumuşaldır. Ümumiyyətlə, bu hərfə biraz diqqətlə yanaşmaq lazımdır. Çünki bu hərfin sözdə işlənib-işlənməməsi həmin sözün başqa məna verməsi ilə nəticələnə bilər. Məsələn, xor, yəni azərbaycanca bərə sözündəki bu məqznaq hərfini götürsək, bu söz tam başqa mənanı ifadə edəcək. Yəni, məqznaq hərfini götürək, bu olur xor. Xor, xor. Gördüyünüz kimi, iki başqa sözü ifadə etdi. Digər bir misala da baxaq. Məsələn, uqıl. Azərbaycan dilində kömür deməkdir. Sözdəki məqznaq hərfini götürsək, o zaman uqıl. Yəni, künc mənasını bildirəcəkdir. Bu baxımdan da bu hərfə biraz diqqətlə yanaşmaq lazımdır. Digər məqama baxaq. Sözün ortasında yumuşaq L samitindən sonra məqznaq hərfi işlədilir. Lakin, əgər bu qoşalı samiti olarsa, o zaman məqznaq hərfi işlədilmir. Məsələn, qullivuy, aleya, illüziya. Yəni, bu qaydanı da yadınızda saxlayın. İndi isə növbəti məqama baxaq. Bəzi xarici dildən rus dilinə keçmiş alınma sözlərdə məqznaq hərfi o hərfinin qarşısında işlənilə bilər. Məsələn, batalyon. Bulyon, giliyatina, karmanyola, kampanyon, minyon, pavilyon, paçtalyon, şampinyon və s. Eyni zamanda ayrıcı kimi çıxış etməyən məqznaq hərfi qramatik xüsusiyyət də daşıyır. Belə ki, bu hərf ismin hansı cinsə aid olduğunu bildirir. Belə ki, rus dilində isimlər cinsinə görə 3 yerə bölünür. Kişi cinsi, qadın cinsi və orta cins. Bu barədə biz isimləri keçərkən ətraflı danışacağıq, lakin hələlik şərti olaraq bilin ki, əgər məqznaq hərfi ayrıcı kimi çıxış etmirsə, məsələn, mış sözündə misalındakı kimi, o zaman məqznaq hərfi mış sözünün ismin qadın cinsinə mənsub olduğunu bildirir. İndi biz gələn dərsimizdə cinsləri keçəndə bu sizə daha aydın olacaq. Sadəcə olaraq bilin ki, əgər məqznaq hərfi ayrıcı kimi çıxış etmirsə, yəni sait səsi samit səsdən ayırmırsa, özündən əvvəl və sonra gələn hərfləri bir-birindən ayırmırsa, deməli, həmin sözün ismin qadın cinsinə mənsub olduğunu bildirir. Və vacib qaydaların birinə də baxaq. Məqznaq hərfindən sonra isimlərdən sifət düzəldən SK sifət şəkilçisi gələrsə, o zaman həmin sözdəki məqznaq hərfi işlədilmir. Məsələn, Kazanski, Kemski, Sibirski, Zverski, Yanvarski. Lakin bu qaydaya tabi olmayan istisnalar da vardır. İndi bu istisnalara baxaq. Sentyabrski, Oktyabrski, Noyabrski, Dekabrski, İyunski.
Zenskiy. Bu sözler ve sonu in seci ile biten Çin adları. Mesela Yunyanski. Yani bu sözler istisnadır. Böylelikle sadaladığımız muvafiq ay adları ve sonu in ve məhqızınak seci ile biten Çin adları. Yani bunlar istisnadır ve bu istisnalara çıkmak şartıyla məhqızınak harfinden sonra isimlerden sifat düzeldir. Seka sifat çekicisi gelirse o zaman həmin sözdeki məhqızınak harfi işlədilmir. Məsəl üçün Sibir gördüğünüz gibi isimdir ve sonunda məhqızınak harfi işlədilir. Lakin onun sifat düzeldən şəkilçisi gelirse seka şəkilçisi, məsələn Sibirski, bu zaman artık məhqızınak hərfi işlədilmir. Məsəl üçün, digər nümunəyə baxaq, Kazan isimli yer adıdır ve onu sifatləşdirmək için seka şəkilçisi əlavə edirik, olur onda Kazanski ve məhqızınak hərfi artık burada işlədilmir. Beləliklə, bugünkü dərsimizi biz burada yekunlaşdırırıq. Ümumiyyətlə, bu dərsə biraz diqqətlə yanaşın. Çünki bu hərflər rus dilinə məxsus spesifik hərflərdir və onların nə zaman, harada işlədilməsi çox vacib amildir. Və əlbəttə ki, düzgün yazılışda da siz bunu bilsəniz yaxşı olur. Eyni zamanda tələffüz zamanı da bu hərflər sözləri kökündən dəyişə bilər, başqa mənalar ifadə edə bilər. Yəni bunu dərsimizin gedişində göstərdiyimiz misallardan da aydın oldu. Ona görə də bu hərfləri siz dərindən mənimsəsəniz çox yaxşı olur. Sağ olun, gələn dərsimizdə görüşənədək.